Akşamınız xeyir, əziz ATV izləyiciləri. Efirdə Türk Vision mahnı yarışmasının milli seçim turlarının final gecəsidir. Bütün gecə sizə şovunu şərh edən mən DJ Rush, yəni Rəşad Həmidov olacağım. Artıq gecəmizin açılış şovunu izlədiniz. Gördüyünüz kimi Türk Vision yarışmasının simvolu olan quşu göyə uçurduq. İndi isə çox hörmətli aparıcılarımız Afaq Gəncəli, Samir Bayramlı və Rüfət Ağayevin çıxışını gözləyirik. Onlar artıq yavaş-yavaş səhnəyə buyururlar. İlk növbədə elə onların özlərini uğurlar arz edirik. Bizim keçdiyimiz yollardan sən də keçə bilərsən. Bu həyəcanı sən də dad. Özünü də, Azərbaycanı da Türk dünyasında səsinlə tanıt, sənətinlə ucal. Özünə inan, səsinə güvən. Gəl, səhnə səni gözləyir. Bir müddət bundan öncə məhz bu kəlmələrlə Türk Vizyon mahnı yarışmasına start verdik. Zaman həqiqətən də işıq sürəti ilə keçir. Dünən yarışmaya start vermişdik, bugün isə artıq finaldayıq. Beləliklə, TMB Beynəlxalq Musiqi kanalı. Eskişəhər 2013, Türk dünyasının mədəniyyət paytaxtı. Türk Soy Təşkilatı. Eskişəhər Anadolu Üniversitetinin təşkilatı dəstəyi ilə. Azad Azərbaycan telekanalında Türk Vizyon mahnı yarışmasının Azərbaycan milli seçim turlarının final şovundayıq. Akşamınız xeyir, əziz dostlar, xanımlar, cənablar, hər birinizi salamlayırıq. 20 türk dilli ölkə arasında keçiriləcək Türk Vizyon Beynəlxalq Musiqi Yarışmasının Azərbaycan Milli Seçim Turlarının final şovuna xoş gəlmisiniz. Kimsə xoş gəlib, kimisə doğrudan da əzab-əziyyətlə gəlib. Yəni nə deməkisən, Rüfət? Bura məcburi gələnlər də var? Yo, Afaq, Rüfəti sən başa düşmədin. Rüfət təbii ki, bizim finalçılardan danışır. Çünki onların hər biri bu yarışmanı addım-addım irəliləyərək, bütün turlardan keçərək məhz bugünkü final gününə gəlib çatıblar. Tamamilə doğru dedin, Samir. Həm də demək istəyirəm ki, bu mərhələləri keçmək eləcə də asan olmayıb. Çünki onlar hər dəfə müxtəlif müsiflərlə üzləşib, onların ürəklərini fəth eləyiblər. Özünüz bilirsiniz də, hər kəsin zövqünü oxşamaq necə də çətindir. Əlbəttə ki, çətindir, amma onlar bunu bacardı. TMB Beynəlxalq Musiqi Telekanalının Eskişehir 2013 Türk Dünyasının Mədəniyyət Paytaxtı Türk Soy Təşkilatı Eskişehir Anadolu Üniversitetinin Təşkilatı dəstəyi ilə Türk Vision mahnı yarışmasının finalındayıq. Kiçik tarixçəmizə nəzər salaq. Bir neçə müddət bundan öncə ATV telekanalının efirində Eurovision ulduzlarının iştirakı ilə video çarx yayımlandı. Həmin çarxda özünü sınamaq istəyən ölkəmizin bütün istedadları ATV kanalında keçiriləcək Türk Vision mahnı yarışmasının milli seçim turlarına dəvət olundu. İlk mərhələ 2 gün davam etdi.
Seçim turuna gələnlərin içində həm peşəkar, həm də qeyri-peşəkar ifaçılar var idi. Bu ərəfədə ATV həmin musiqiçilərin kiçik sığınacağına və musiqi studiyasına çevrilmişdi. Kiçik səhnəmiz kastinqə gələnləri biri-birinin ardınca sınağa çəkdi. Səs imkanlarından əlavə ifa tərzi, səhnə mədəniyyəti, görünüş əsas şərtlərdən biri idi. Bu günlər ərzində peşəkar münsiflər heyəti tərəfindən kastinqə qatılan yüzlərlə insanın içindən 50 nəfər növbəti mərhələyə dəvət olundu. Növbəti mərhələdə məqsəd 50 nəfərin içindən ən istedadlı 20 nəfəri seçib növbəti tura yola salmaq idi. Amma bu məqamda münsiflər bir qədər çətinlik çəkdi, çünki onların seçib bəyəndiyi ifaçıların sayı 20-ni keçirdi və beləcə münsiflər kastinqin qaydalarını bir qədər pozub 20 yox, 25 nəfərə şans verdi. Şans verdi ki, onlar sonuncu turda öz mübarizələrini davam etdirsinlər. Sonuncu tur isə həlledici olduğu üçün çox gərgin, eyni zamanda şən və xoş əhvalda keçdi. Məhz bu mərhələdə TürkVision mahnı yarışmasında Azərbaycanı təmsil edə biləcək 10 finalçı müəyyən olunmalı idi. Pillə-pillə sonuncu mərhələyə gəlib çatan 25 iştirakçının hərəsi bir cür istedad idi. Ona görə də seçim edərkən çox diqqətli olmaq lazım idi. Beləliklə, münsiflər öz aralarında səs vermə üsulu ilə bütün parametrləri nəzərə alıb finalçıları müəyyən etdi. Beləcə, 10 bəxtəvərin adı səsləndi. Azərbaycanı təmsil edə biləcək 10 potensial təmsilçi mehriban kollektiv şəklində yığışıb, köçdülər şəhər kənarında yerləşən 3 mərtəbəli evə. Finalçılarımız şəhərdən kənar yaşadıqları üçün hər gün yolları fəth etməli olurdular. Bu konsertə hazırlaşmağa heç də mane olmadı. İddialı finalçılarımıza heç bir şey mane ola bilməzdi. İş prosesi hər an hiss olunurdu. TürkVision milli seçim turlarının münsiflər heyətinin artıq keçmiş üzvləri 3 Eurovision ulduzlarımız 10 finalçımıza müəllimlik edir. Yəni layihə boyu Eurovision mahnı yarışmasında aldığı böyük təcrübə ilə finalçılarımızla bölüşür. Belə ki, finalçılarımız 3 qrupa bölündü. 4 finalçı Samir Cavadzadənin, 2 finalçı Eldar Qasımovun, 4 finalçı da Fərid Məmmədovun himayəsi altında layihənin sonuna qədər hazırlıq mərhələsini keçdilər və bu gün də onlar tərəfindən dəstək alırlar. Baxmayaraq ki, finalçıların bəziləri özlərinə məşhur mahnılar seçdi, bütün mahnılar yenidən xüsusi olaraq onların səsinə, obrazına uyğun yeni aranjmanda hazırlandı. Hətta bəzi mahnılara yeni sözlər də yazıldı. Artıq bir neçə müddətdir ki, finalçılar gecə-gündüz bir yerdə, tək-tək və ya müəllimləri ilə birgə məşq edirlər. Səhnə quruluşu, rəqslər və şouya qızğın hazırlıq gedir. Bununla bərabər onların ulduz həyatı da başladı. Bir-birinin ardınca finalçılarımız məşhur verilişlərdə qonaq qismində çıxış edib, özlərinə tamaşaçı auditoriyası yığdılar. Arada bir istirahətə də vaxt tapıldı. Ən sevindirici halı odur ki, hər biri öz aralarında problemləri yaşasalar da, bir ailə kimi yaşayıb vaxtlarını keçirdilər. Finalçılarımız öz çıxışlarına hazırlaşana qədər layihənin yaradıcı heyəti konsertin digər vacib məsələləri ilə məşğul oldular. Finalçılar hər gün həm studiyalarda, həm evdə mahnılarını ifa, rəqslərini məşq və səhnə quruluşlarını hər xırda detala qədər müzakirə edirlər. Zaman daraldıqca ideyalar günü-gündən çoxalırdı. Nəhayət, TürkVision Azərbaycan Milli Seçim Turunun final gecəsi gəlib çatdı. Bu artıq hər kəsin son addımı olacaq. Necə də qızğın bir mübarizə gedir. Və həmçinin müxtəlif peşəli münsiflərin qarşısında. Və yüzlərlə kasting iştirakçıları. Bilmirəm, yüzlərin içindən onu olub seçilmək bu çox böyük bir istədə malik olmaq deməkdir, ya da ki, çox bəxtəvər olmaq. Amma mən bir onu bilirəm ki, ya o istedadlar, ya da ki, həmin o bəxtəvərlər... Səhnə arxasında bizi gözləyən yarışmaçılarımız var. Gəlin, Green Room-a bağlanaq. Green Room orada olur. Bizdə Green House-dur. Beləliklə, TürkVision yarışmasının Azərbaycan Milli Seçim Turlarının 10 finalçısı sizin qarşınızda. Cavadov, Aysel Nərimanova, Rauf Babayev, Ağa Mehdi Mirzəyev, Lalə Allahverdi, Adil Baxışlı, Kamran Bilalov, Vlada Akundova,
Şehriyar Ramazanzade ve Ferit Həsənov. Budur bizim bugünkü gecenin kahramanları. Onların her biri Azerbaycan'ı Türkiye'de temsil etmeye potansiyel namizedlerdi. Ama onlardan yalnız biri gecenin sonunda bu ada layık olacak. Onu da bizim hörmətli münsiflerimiz təyin edəcək. Samir, bu cür gözəl təqdimata görə təşəkkür edirik və gəlin nəhayət ki münsiflərimizlə tanış olaq. Vado Karovin, Ahmet Koç, Göfər Həsənzadə, Eldar Mansurov, Nigar Cemal ve Mübariz Tağıyev. Aziz ve hürmetli müsiflerimiz, bize de hoş olardı ki siz değerli fikirlerinizi onlarla bölüşesiniz. İstanbul'dan sizlere çok çok selam getirdim. Sağ olun. Değerli misafirler, ben bu akşam burada olmaktan çok mutluyum. Çünkü benim de yıllardır müziklerini, mahnılarını zevkle dinlediğim, sizler de bugün burada birlikte olmak, böyle bir müsabakada benim de fikirlerimi ortaya koymam beni çok mutlu edecek. Çünkü gerçekten çok sanatkar bir millet olan Azerbaycan'ın müziklerini burada canlı olarak dinlemek beni çok mutlu edecek. Sağ olun, bu iltifat değil, gerçekten çok sanatkar bir milletsiniz. Sizin de mahnılarınız uzun yıllardır Türkiye'de her sanatçının albümde muhakkak en az bir iki tane oluyor. Bu akşam burada bu müsabakadan sonra inşallah buradaki birinci olan arkadaşımızla Eskişehir'de Türkiye'de birlikte olacağız. Kendisine de şimdiden başarılar diliyorum. Çok teşekkür ediyorum. Burada bulunmaktan da çok büyük zevk aldım. Teşekkür ederim. Sağ olun. Sağ olun. Teşekkür ederim Ahmet Bey değerli sözlerinize göre ve merasimizi açık elan edirik. Beləliklə, birazdan bu səhnəyə ilk iştirakçımız çıxacaq. O, bu yarışmada çox tələbkar bir yarışmacı kimi hesab olunur. Çünki o, Samir Cavadzadədən dərs alıb. Əlbəttə ki, söhbət Nurəli Cavadovdan gedir. Aparıcının söylədiyi kimi, ən tələbkar finalçımız Nurəli Cavadov. Səhnə fəaliyyətində kifayət qədər təcrübəsi olduğundan kastinglərimizi çox asanlıqla keçmişdi. Nurəlini öz öhdəsinə götürən bu şovdakı müəllimi onu digər ampulada görmək üçün ilk gündən ona Tünzali Ağayevanın repertuarından bir mahnını tövsiyə etdi. Nurəli bu seçimə şübhə ilə yanaşsa da, Samir əmindir ki, məhz bu mahnı ilə o özünü göstərə biləcək. Mahnının səhnə quruluşu isə artıq məşq prosesindəki kadrlardan gördüyünüz kimi bir teatr səhnəci idi. Quruluşa görə səhnədə hər an nə isə dəyişir, çıxış zamanı isə həyəcan əks təsir də göstərə bilər. Onun üçün də o diqqətli və ehtiyatlı olmalıdır. Artıq Nurəli səhnəyə çıxmağa hazırlaşır. Nə deyirik? Ümid varıq bu quruluş Nurəlini ifasından yayındırmayacaq. Nəhayət ki, mən də efirdəyəm. Yeri gəlmişkən dostlarıma buradan salamlarımı hədiyə göndərirəm. Hədiyə demişkən isə eyni adlı mahnı ilə hazırda qarşınızda çıxış eləməyə hazırlaşan Nurəli Cavadov Ulduz Həyatı ilə bu səhnədə hazırda. Nurəli, irəli! Sahile çektim ben
sular süzüler. Güneş seni soruşar her seher o yalanda. Eşkimi sana hediye gönderdi, yıldızlarla bezedi. İlk defa görüşende nevmemi sana hediye gönderdi, yüreğimle besledi. Finalçımız artık çıkışını bitirdi. Bu da büyük cesaret talebidir. Çünkü sahneye birinci çıkmak o kadar da asan iş değil. Hazırda ekranda münsifleri görürük. Onlar ne seçen görünürler. Deyəsən Nurəlinin çıkışından çok razıdırlar. Green Room'da ise abu hava nese gergindi. Belə görünür ki Nurəli öz çıkışından neyse narazıdır. Eyniliyle onun bu şovdaki müəllimi de narazı görünür. Nese onu anladır. Ola bilsin neyse düz olmayıb. Ama her şeyi aladı. Növbəti finalçımızı müsabiqələr üzrə ən təcrübəli iştirakçı adlandırmaq olar. Çünki digər bir müsabiqədə həm iştirakçı olub, hətta qalib belə gəlib. Söhbət əlbəttə ki, Aysel'dən gedir. Bu müsabiqədə isə onunla öz təcrübəsi ilə paylaşan Fərid Məmmədov oldu. Aparıcı qeyd etdi ki, Aysel müsabiqələr üzrə ən təcrübəli iştirakçıdır. Bilməyənlər üçün qeyd edim ki, Aysel Nərmanova ilin əvvəlində ATV-nin efirində yayımlanan Böyük Səhnə Mahnı yarışmasının da qalibi olub. Onun üçün də Türk Vision milli seçimlərinin bütün turları asanlıqla keçə bildi. Özü də masallıdan olan Aysel hələ Böyük Səhnə layihəsində sübut etdi ki, Azərbaycanda hard rock var. İndi də o bunu sübut etməkdə davam edir. Çünki bu şovda o yenidən rock ifa edəcək. Mahnı seçimində isə onun şovdakı müəllimi bu məsələyə qarışmayıb, dedi ki, Aysel, ürəyincə nə olursa onu da oxu. Beləcə Aysel'in sevimli Evanesas'ın repertuarından olan mahnısı Türk dilinə tərcümə olunub hazırlandı. Bu da Aysel, çıxır səhnəyə. Gördüyünüz kimi çox həyəcanlıdır. Uğurlar! Əziz dostlar, hazırda səhnədə nələr baş verəcək, nələr? Aysel Nərimanova sən istədiyini yap deyə deyə aləmi vuracaq bir-birinə. Qarşılayın.
kuşatıyor daha bitmedi. Dikkat et, hepsi senden kaçıyor. Senden de kendinden kaçıyor. Ellerimde her kalp solgun bir yansıma gibi. Merhaba, hatırladın mı beni? Kontrol edemediğin her acının sonunda bir doğuyor olmalı senin için. Sen istediğin yap, seni sevenler için. Kalktığın yerden sakın düşme. Kayıp giden saat hayatında olmamalı. Merhaba, hatırladın mı beni? Kontrol edemedin. Her acının sonunda bir doğuyor. Sadece benim senin aklındaki şüphe. Kafeste kendini kurtar ve çık dışarı. Merhaba, hatırladın mı beni? Kontrol edemedin. Her acının sonunda bir doğuyor. Sen istediğini yap söyledi Aysel Nermanova. Mübariz Tağıyev, Nigar Cemal ciddi müzakirə aparırlar və eləcə də digər münsiflərimiz Aysel'in çıxışını yaman müzakirə edirlər. Bəyəndilər ya yox bunu, hər halda birazdan artıq biləcəyik. Bağlanırıq Green Room'a. Burada isə Aysel Fərid Məmmədova nədənsə giləylənir. Deyəsən mahnının səslənməsi ilə problem yaşayıb. Fərid isə onu sakitləşdirməyə çalışır. Növbəti iştirakçımız finalistlər arasında ən sakit iştirakçı kimi tanınan Eldar Qasımovun protejəsi Rauf Babayevdir. Necə deyərlər, iştirakçı elə öz müəlliminə bənziyib. Bəli, Afaq, Rauf ən sakit iştirakçılarımızdan da, amma necə deyərlər, saman altdan su yeridər. İndi birazdan görəcəyik sakitcə seçim mərhələlərini keçən, indi də sakitcə məşqlərini keçirən Rauf necə çıxış edəcək. Çünki onun bu şovdakı müəllimi olan Eldar Qasımovla birgə seçdiyi mahnı heç də onun sakit təbiətinə uyğun deyil. Bəlkə də Eldar qəsdən onun xarakterinə zid bir mahnı və səhnə geyimi, eləcə də quruluş fikirləşib ki, Rauf'un görünməyən tərəflərini göstərsin və uzun müddətli məşqlər hər halda öz təsirini göstərə biləcək. Bir neçə saniyədən sonra biz Rauf'u seçim mərhələlərindən fərqli olaraq tam başqa ampluada görəcəyik. Oh, artıq səhnədədir. Baş çıxara bilmirəm orada nələr baş verir, amma deyəsən kimsə səhnəni uçurtmağa hazırlaşır. Amma məncə hər şeyin öz yeri var. Nəqliyyat yolda, ifa isə səhnədə. Biz ki yolda gedə-gedə
mahnı oxumuruq. Amma gəlin baxaq görək Rauf Babayev dünyanı necə kanatacaq. Ekranlarımızda isə yenidən münsiflərimizi görürük. Vado Karovin, Raufun çıxışı ilə bağlı Gövhər Həsənzadənin fikirlərini diqqətlə dinləyir. Gövhər xanım isə deyəsən zarafatlaşır. Eldar Mansurov da nədənsə narazıdır. Keçid alırıq Green Room'a. Burada da Eldar Qasımov deyəsən tələbəsinə göründüyü kimi iradlarını bildirir.
Ve yeniden sahnede aparıcımız Afak. Beləliklə bizim 3 iştirakçımız, finalçılarımız sizin karşınıza çıxış elədilər. Öz şovlarını göstərdilər. Necə bəyəndiniz onları? Eşkimi sənə hədiyə göndərdim, ulduzlarla bəzədim, ilk dəfə görüşəndə. Hal-hazırda mən istəyərdim bağlanaq Green Room'a. Samir, vəziyyət orada necədir? Afak, sən qeyd elədiyin kimi artıq 3 iştirakçı öz çıxışını etdi və mən ilk olaraq bu səhnədə öz çıxışını göstərən Nurəli Cavadovun yanındayam. Samir Cavadzadə ilə bir yerdə təbii ki, amma ilk sualım belə deyə Nurəliyədir. Nurəli bir çıxış vaxtı bir neçə səhnə dəyişdi. Elə ona görə soruşmaq istəyirəm Nurəli, bu dəyişmələr səni yormadı ki, ifana təsir göstərmədi ki? Baxmayaraq ki, mənim səhətimdə biraz problem var, xəstəliyim var idi, amma səhnələrin tez-tez dəyişməsi və maraqlı olması mənə hardasa stimul verdi ki, bu cür vəziyyətimdə oxumağa çalışdım. Əslində, yaxşı idi, amma fikirləşirəm ki, bundan daha qat-qat yaxşı ola bilərdi. Samir, indi Nurəli sənin komandandadır, sən ona müəllimlik etmirsən. Sən necə fikirləşirsən, Nurəli necə çıxış elədi, onun fikirlərinə şəriksən, yoxsa sən başqa cür düşünürsən? Nurəli onu düz deyir, neçə gündür deyir ki, ay, səhətimdə problemlər var. Özümü pis hiss edirəm, amma mən ilk Nurəli ilə tanış olandan mən dedim ki, bu insan aktordur, gözəl aktordur. Yəni, istəsə öz üzərimdə daha da yaxşı işləyər. Mən belə deyərdim, mənim xoşuma gəldi. Yəni, həyəcanlı indim buna görə. Çünki Nurəli hər zaman çox şeylərdən narazıdır, bunu yox alınmayacaq. Yox, alınmayacaq. Deyirəm, yox, alınacaq. Yox, alınmayacaq. Yəni, bu xəstiyyətdə. Amma Nurəli, gördün, alındı. Yaxşı da alındı. Samir deyir ki, gördün, Nurəli, alındı. Afak? Mən istəyərdim ki, elə sözü Samir ilk olaraq Vado Karovinə verim. Siz necə bəyəndiniz Nurəlinin iştirakını? İlk növbədə mən hamımızı salamlayıram, bütün iştirakçıları və demək olar ki, Nurəli çox düz danışdı indi və qat-qat yaxşı bəlkə də oxuya bilərdi, amma oxumadı. Çox gözəl şov göstərirsiniz, çox gözəl performans idi. Biz ən yaxşısını seçəcəyik. Əlbəttə ki, uğurlar. Biz hər zaman qalibiyyətə öyrəşmişik və yenə də Samir söz səndədir. Mənə elə gəlir ki, Samir indi Aysel'in fikrini öyrənəcək. Mən Aysel'in yanındayım, amma təbii ki, yenə də tək deyiləm. Fərid Aysel'in müəllimi mənimlə bir yerdədir, amma ilk sualımı Aysel'i ünvanlayacaq. Ümumiyyətlə, Aysel, sən o qutunun içinə atlananda mənimlə bildim ki, sən artıq oradan çıxmaya da bilərsən. Nə, hər bir şey ola bilər. Ümumiyyətlə, sən ora düşəndə nə düşünürdün, hansı hissləri keçirdirdin? Qorxmurdun ki, səsində hansısa problem olar? Yox. Mikrofon. Yox, qorxmurdum. Mən elə deyirdim ki, biraz da hündür eləsinlər. Nəsə eləmədilər. Yəni, ifandan razı qaldın ümumiyyətlə? Yox. Fərid. Əli. Aysel necə çıxış elədi? Yox, yaxşı idi. Aysel pis çıxış edə bilməz. Çünki mən demişəm, həmişə də deyəcəm. Yəni, Azərbaycanda Aysel yeganə rock ifaçılardan biridir ki, səsi də çox güclü səslənir. Səsində metal var və çox layiqli. Mən çox bəyəndim. Biraz minus, biraz zəif səsləndi. Ona görə də hiss edə bilmirdi. Tamaşaçılar da biraz hiss edə bilmədi onun ifa etdiyini. Amma ümumi ifadan gələndə isə söz ola bilməz. Yenə də söz ötürürəm. Afaqa. Təşəkkür edirəm, Samir. Müəllimi öz tələbəsindən razıdır. Görə, Ahmet bəy bu haqda nə fikirləşir? Ümumiyyətlə, Aysel'in rock ifasını bəyəndiniz ya yox? Aysel'i mən
can kulağıyla dinledim. Çünkü rock müzik benim de çok sevdiğim, çok yakından takip ettiğim bir tarz olduğu için öncelikle şunu itiraf etmeliyim, söylemeliyim ki Aysel'in sesi müziğe göre, bana göre çok öndeydi. Ama çok başarılı bir yorumcu olduğundan şüphem yok. Ayrıca o kutunun içine atlaman da ve oradan çıkman da bir sürprizdi. Tebrik ediyorum. Başarıların devamını diliyorum. Teşekkürler. Çok sağ olun Ahmet Bey. Ve biz yine de yollanırız Green Room'a. Görək Samir'in növbəti iştirakçısı kim olacak? Hal-hazırda Green Room'da yenə də növbəti iştirakçımızın yanında üçüncü öz çıxışını təqdim etdi Rauf və onunla bir yerdə ona müəllimlik edən Eldar mənim yanımdadır. Təbii ki, sualım yenə də Rauf'adır. Rauf, oxuyurdun ki, yaşandı, bitdi. Bax, səhnə də belə yaşandı, bitdi. Bu qədər müddət məşq və 3 dəqiqəli çıxış. Dəydi məziyyətə? Bəli, dəydi. Dəydi əziyyətə. Normal idi, xoşuma gəldi. Mənə elə gəlir ki, ən yüksək ballardan da mənə düşəcək. Bəli, belə, ən yüksək ballardan özünə də gözləyir Rauf. Eldar, sən də belə bal gözləyirsən, yəqin ki, Rauf üçün. Mən əslində, Samir, təkcə bir sözü demək istəyirəm. Təşəkkürümü bildirmək istəyirəm ki, bu bir ay ərzində Rauf mənə və özünə ilk öncə böyük köməkliyi göstərdi və vaxtı olanda özünü bütün həm nömrəyə, həm musiqiyə, mahnısına həsr edirdi. Əlbəttə ki, hər bir müəllim kimi çox istərdim ki, mənim tələbəmə yaxşı bal düşsün, amma hər halda istərdim ki, ən layiqlisi Azərbaycanımızı təmsil etsin bu il Türküjünda. Eldar, təşəkkür edirik. Çox gözəl fikirlərlə sözünü bitirdi və elə biz də hələ ki, Green Room'da burada sözümüzü bitiririk və keçid alırıq yenidən Afaqa. Gövhər hanım, mən sizdən soruşmaq istəyirdim ki, baxın, özündən hər halda iki iştirakçıdan fərqli olaraq Rauf özündən daha da razıdır. Siz razısınızmı ondan? Əlbəttə, mən yenə öz ampluamdayam. Xarici görkəm mənim üçün çox vacib bir amildir, estradada və səhnədə. Bu barədə Raufun heç bir problemi yoxdur. Mən onu deyim ki, səhnəyə çox yaraşır, estrada janrına çox yaraşır, yəni performans faktura məsələsində problemi yoxdur. Əlbəttə ki, ifada həyəcan var idi. Mahnı seçimi daha uğurlu ola bilərdi, amma çox populyar bir mahnıya müraciət edib, bu da böyük bir risk idi, zil səslər filanlar var idi. Əlbəttə, Eldarla çox razıyam, Azərbaycanımızı necə ki, hər biriniz layiqli təmsil etmişsiniz, ən azından sizin qədər bir çıxış istəyirik Azərbaycanımız üçün. Allah yolunuzu açıq eləsin, uğurlar. Təşəkkür edirik, dəyərli münsiflərimizin fikirləri çox önəmlidir. TMB Musiqi kanalının təşkilatı dəstəyi ilə Türk Vision mahnı yarışması reklamlardan sonra davam edəcək. Növbəti finalistimiz bu layihədə ona müəllimlik edən Fərid Məmmədov kimi fiziki hazırlıqlı, güclü, istedadlı, sakit təbiətli Ağa Mehdi Mirzəyevdir. Necə deyərlər? Müəllim elə özünə çəkər. Elə deyilmi? Mən istəyirəm, Ağa Mehdi hazırlaşıb səhnəyə çıxana qədər bir balaca sizi məlumatlandırım onun haqqında. Ağa Mehdi Mirzəyev, aparıcının qeyd etdiyi kimi idmançı, musiqiçi uğurla kastinglərimizdən keçdi və bu şovda Fərid Məmmədovun tələbəsi oldu. O elə müəlliminin məsləhəti ilə seçimini Fəridin repertuarından olan yeni mahnısında saxlayıb. Ağa Mehdinin səsinə uyğun mahnını bir balaca dəyişdirib, Fərid dərhal keçdi onun səhnə quruluşuna. Nəticədə o qədər də asan olmayan səhnə quruluşu alındı, çıxışın müəyyən vaxtında Ağa Mehdi qeyri-adi şəkildə ifa etməli olacaq. Maraqla izləyək, bu onda nə qədər alınacaq ya yox, birazdan biləcəyik. İndi səhnədə çox lirik bir mahnı səslənəcəyim. Amma nədənsə şovda qorxulu trillerlərdə olan məqamlarla üzləşəcəksiniz. Amma qorxmayın, bütün Hind filmlərində olduğu kimi burada da hər şey xoşbəxt sonluqla bitəcək. Mehdi, qalx və gəl səhnəyə.
yüzümle. Niye? Niye? Mən asıl yoxdur, düş mü təşmişə mənə görə? Ürək dolu gözüm qar, sağım solum boş dolub hara? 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 Düşünürəm, daşınırəm gündüz gecə. Qalx ayağa, dur gəl yanıma. Nigar Cemal'ın kefi köktü görünür Ağa Mehdi'nin başı aşağı oxumasını çox bəyənib. Eldar Mansurov'un emosiyalarında hələ ki heç nə bilmək olmur. Gövhər xanım isə deyəsən bu çıxışa lap heyran olub. Beləliklə bağlanırıq Green Room'a, görək orada Ağa Mehdi'nin əhvalı necədir. Fərid Məmmədov deyəsən tələbəsinə onun nöqsanlarını bildirir. Amma çıxış olduqca mükəmməl idi, ola bilsin sadəcə müzakirə edirlər. Növbəti iştirakçımız Samir Cavadzadənin tələbəsi Lalə Allahverdidir. Müsabiqədə o qədər də fəal iştirak etməsə də, amma onu ifa etdiyi mahnı, səhnə quruluşu və libası hər kəsdən tez hazır olub və bu üzdən də iştirakçılar onu bəxtəvər hesab edirlər. Amma o nə qədər bəxtəvər olacaq, bunu iştirakından sonra biləcəyik. Həqiqətən də əsil bəxtəvər yalnız şounun sonunda üzə çıxacaq. Hələlik isə kastinglərdə ritmik musiqilərlə münsiflərin ürəklərini fəth edən Lalə, bu şoudakı müəllimi Samir Cavadzadənin tələbi ilə lirik musiqi ifa edəcək. Maraqlısı odur ki, Lalə Beyoncé'un repertuarından Listen mahnısını ifa edəcək. Mahnının sözləri xüsusən Lalə üçün türk dilinə tərcümə olunub və rejissor öz növbəsində çox düşünmədən Lalə üçün sadə, amma qeyri-adi quruluş fikirləşib. Bütün bu əməyin sonunda nə alınacaq, onu bir neçə saniyədən sonra hamımız birlikdə görəcəyik. Beləliklə, baş gicəlləndirici şousu ilə Lalə Allahverdi dinlə deyib hər kəsin diqqətini özünə cəlb etməyə çalışacaq. Baxaq.
dinlendi. Neden sensiz olmuyor hasretle bakan gözler? Sensiz olmaz diyor. Dinlendi, dudaklarım gitme diyor. Sensizliği bir tanem, aklım hiç almıyor. O zaman hiç olmadan bir karar ver. Bu kadar hasret yeter. Kalbinin sesini sen dinle. Bir yürek acısını düşündükçe gittiğini, kalbim savaş meydanı gibi. O şunu bil, çok geç olabilir. Daha gitmeden bir karar ver. Kalbimin sesini sen dinle. Yeniden münsüfləri görürük. Bəzən münsüflərin emosiyalarından heç bir şey anlamaq olmur. Amma ola bilməz ki, onlar Lalənin çıxışını bəyənməsinlər. İndi Green Room-a bağlanacaq. Aha, Lalə deyəsən çıxışından narazıdır. Samir Cavadzadə isə onu sakitləşdirir. Lalə ürəyini sıxma, sən supersən! Növbəti iştirakçımız şounun ən qalmaqallı finalçısı Adil Baxışlıdır. Şouda hamı ondan giləylənir, amma onsuz bu müsabiqəni heç kim təsəvvür edə bilmir. Deyirlər ki, Adil bu şoudakı müəllimi Fərid Məmmədovun tam əksidir. Görək, bu iş birliyi nə qədər düzgün alınır. Əslində, Adil həyatda çox gözəl insandır. Sadəcə, illərlə səhnə fəaliyyəti zamanı topladığı təcrübə ona şov biznesin qanunlarını yaxşı öyrədib və o, yaxşı bilir ki, qalmaqal şov biznesin ayrılmaz hissəsidir. Ürəyi açıq, həssas olduğu kimi də
istedadlıdır. Onu bu yarışmada digərlərindən fərqləndirən odur ki, o bir neçə saniyədən sonra ifa etdiyi mahnının həm musiqisini, həm sözlərini öz yazıb. Bu şovda Fərdin tələbəsi olan Adil heç də müəllimini incitmədi və özündən çox da əmindir. Bu artıq görsənir. Adil artıq səhnəyə çıxır. Baxaq görək, bu əminlik özünü doğrulacaqmı? Hava dumanlıdır, buludlar da qaralır. Deyəsən, birazdan şimşək çağacaq. Deyirəm, nə qədər yağış yağmayıbsa, qoy Adil baxışlı oxusun. Onsuz da qalbi yaman qaradır. Adil baxışlı qalbin manısını ifa etdi. İndi isə münsiflərimizi görürük. Gövhər Həsənzadə emosiyalarını gizlədə bilmir, amma tam aydın deyil. Müsbət və ya mənfi emosiyalardır. Bu, hər halda Adilə uğurlar arzu edirik və bağlanırıq Green Room-a. Budur, Adil yenə də əsəbi görsənir. Şounun daimi izləyiciləri yaxşı bilirlər ki, Adil çox əsəbi iştirakçıdır. Amma Fərid Məmmədov onu güldürərək əhvalını qaldırmağa çalışır. Öz çıxışına hazırlaşan növbəti iştirakçımız onluğun ən zarafatçıl finalistidir, Kamran Bilalov. Əslində, hər kəs...
Əslində qeyd etmək istəyirəm ki, hər kəs ondan giləylənir. Çünki bilmək olmur nə vaxt sözün düzün deyir, nə vaxt isə zarafat eləyir. Belə tipli ümumiyyətlə giləylər elə onun müəllimi Samir Cavadzadədən də gəlir. Digər iştirakçılardan fərqli olaraq Kamran ilk dəfədir müsabiqələrdə iştirak edir və böyük səhnəyə çıxacaq. Təcrübəsi olmasa da musiqi ifa edərkən o bir anda dəyişir sanki bir ruh onun daxili aləminə daxil olur və onu idarə edir. Kamranın ifa tərzi digərlərindən seçilir və onun ifasında Anadolu roku bizim səhnəyə yenilik gətirəcək. Elə Kamranın şovdakı müəllimi Samir Cavadzadə də söyləyir ki, mən bu ifa tərzini məhz elə Kamranın ifasında və sayəsində sevmişəm. Əminik ki, tamaşaçılar da bu ifanı sevəcək. Əla xüsus da onun rəngarəng səhnə quruluşu ilə mahnısının vəhdət təşkil etdiyi bir şovda. Şov isə bir neçə saniyədən sonra başlayacaq. Heç vaxt gitaradan ayrılmayan və bu gitara ilə bütün dostlarını və həmkarlarını öz ətrafına toplayan Kamran Bilalov dağları partladmaq məqsədi ilə səhnəyə çıxır. Amma bilmirəm, bu dəfə də gitara ilə yoxsa yox. Baxaq. Canımı alsaydı bir zalimin ha
ihanetine yandım. Bir zalimin ihanetine yandım. Şu zalime al bu gece kal ya da git. Azrail'im şu canımı al bu gece kal ya da git o. Ben bu gece ölmezsem ölmem ölmem hiçbir vakit. Dağ gibi bir de kıydı geçti sanki vakit. Ne demeli şu zalime al bu gece kal ya da git. Azrail'im şu canımı al bu gece, al ya da git o. Ben bu gece ölmezsem ölmem ölmem hiçbir vakit. Gibi biri de kıydı geçti sanki vakit. Ne demeli şu zalime kal bu gece kal ya da. Azrail'im şu canımı al bu gece al ya da git o. Ben bu gece ölmezsem ölmem ölmem hiçbir vakit. Dağ gibi biri de kıydı geçti sanki vakit. Yedemeli şu zalime al bu gece kal ya da. Azrail'im şu canımı al bu gece al ya da git o. Kamran Gülalov'un çıxışını izlədik. Ona bugün dəstək olmaq üçün təhsil aldığı ali məktəbin bütün tələbələri toplaşıb bura zala. Və indi isə münsiflərimizi görürük. Narazı görsənirlər, yəqin onlar da Kamrandan daha güclü çıxış gözləyirdilər əslində. Çünki Kamran bu şovunun favoritlərindən biridir axı. Artıq seçim mərhələlərindən də özünə kifayət qədər auditoriya toplayıb Kamran əslində o pis çıxış etmədi. Məncə, sadəcə mikrofonla nəsə problemi var idi deyəsən. Green Room-da isə Kamran müəllimi ilə çıxışını müzakirə edir. Yəqin Samir Cavadzadə ona öz iradlarını bildirir. Görünür Kamran da öz çıxışından narazıdır, çünki o özü nəyə qadir olduğunu yaxşı bilir. Hər zaman gitar ilə çıxış edən Kamran bugün gitaradan imtina edib, bəlkə də elə gitarasız olduğuna görə nə isə onun istəyi tam alınmadı. Amma yenə də hər şeyi qənaət bəxş hesab eləmək olar. Türk Müzik Birliği, yəni TMB telekanalının təşkilatı dəstəyi ilə Azad Azərbaycan telekanalında Türk Vision mahnı yarışmasının final gecəsi davam edir. Qalx, qalx, ayağa, dur, gəl yanıma. Qalx, qalx, ayağa, uva, gel, va, yeah. Qalx, ayağa, dur, gəl yanıma. Qalx, qalx, ayağa, uva, gel, va, yeah. Al qollarına beni, bırakamam seni. Yapamazsın. Sanki vakit. Ne demeli şu zalime kal bu gece kal ya da git. Azrail'im şu canımı
al bu gece, al ya da git al. Siz hal-hazırda 4 iştirakçının çıxışını izlədiniz. İndi nə qədər xoşunuza gəldi deyə bilməli, bunu yalnız və yalnız indi bizim münsiflər heyətimi söyləyəcək fikirlərini. Amma öncədən gəlin Green Room-a bağlanaq. Samir, buyur. Mən yenə də Green Room-dayam və hal-hazırda Ağa Mehdinin yanındayım. Ağa Mehdi səhnədə biraz başqa tərzdə oxudu və onun ifası fərqli idi. Ümumiyyətlə, Ağa Mehdi, başı aşağı ifa eləməklə sən həm də show biznesdə yenilik etdim deyə bilərsən? Bəli, deyə bilərəm. Mən ilk öncə müəllimə təşəkkürümü bildirirəm Fəridə, çünki Fərdin burada böyük əziyyəti var. Ümumiyyətlə, sən nə tər düşünürsən? Səncə, münsiflər üçün əsas göstərici şovdur, yoxsa ifanın yaxşı olmalı? Məncə, ikisi də ifa da yaxşı olmalıdır, şovdur. Fərid, sən necə düşünürsən? Ümumiyyətlə, Ağa Mehdi yaxşı oxudu, şovsu da yaxşı idi, yoxsa ifası? Hər bir şey normal idi, yaxşı idi. Yəni, istedadı olmasaydı, heç bir şey edə bilməyəcəkdi. Ona görə, yəni... Qismət varmış ki, bu yəni yaxşı ifa eləməlidir və qismətinə də düşdü. Məncə çox gözəl hər bir şeyi nümayiş etdirdi. Yəni çox istedadlıdır Ağa Mehdi. İnşallah gələcəyə də uğurlu olacaq. Minnətdarıq və bu Ağa Mehdinin çıxışları da Afaq. İndi isə yenidə söz səndə. Təşəkkür edirəm. Balaca boyuna baxmayaraq maşallah çox gözəl səsi var. Mən istəyərdim Eldar müəllimə müraciət eləyim. Səsini bəyəndiniz Ağa Mehdinin yoxsa şousunu? Mən hələ çətinlik çəkirəm nəsə deməyə. Mən 10 ifaçıdan 7-sinə qulaq asmışam. Mən istəyərdim ki, hamısına qulaq asandan sonra fikrimi deyim. Təşəkkür edirik Eldar müəllim. Çox sağ olun. Və yenidən qayıdırıq biz Green Room-a. Samir. Hə, buradayım, buradayım Afaq. İndi Lalənin yanındayım. Samir də buradadır. Ümumiyyətlə, Lalənin ifasından sonra Laləyə də belə bir sual verək ki, Lalə, sadə bir quruluşun var idi, amma ifa eləyəndə çətinlik çəkmədin ki, başın gecəllənmədi ki, ifana ümumiyyətlə bu necəsə bir təsir olmadı ki? Yox, bilirsiniz necə, sadəcə biraz yorğunluq var idi. Ancaq mən bilirəm ki, mən bundan da yaxşı ifadə bilirəm. Bu hələ yetəri qədəri deyil idi. Mən buna qayıdıram və mən bunu bilirəm. Bir çox iştirakçılar bu fikri dedi, amma Lalənin bu fikri alqış aldı. Sən də bu razısan, Samir? Təbii ki, razıyam. Çünki əslində Lalə oxuyanda məncə bu tamaşaçıların alqışları artıq çox sözləri deyirdi. Və deyərdim ki, çox həyəcanlı idi. Bütün iştirakçılar yorğundular. Çünki dayanmadan bir aydan artıqdır ki, bunlar məşq edirlər, hər bir şey edirlər. Və mən Lalənin çıxışından düzdür, özü demişkən, razıyam, amma bundan da daha bilirəm ki, qat-qat ələ oxuyur. Bələ, çox sol deyir, indi nəticə etibarilə münsiflərimiz təbii ki, sonda qərarını verəcək, amma hələ ki, buyur, Afaq. Təşəkkür edirəm, Samir. Mənə çox maraqlıdır ki, Nigar Camal məhz Lalənin çıxışına nə deyəcək? Onun zövqünü oxşadı Nigarın Lalənin çıxışı, yoxsa yox? Lalənin çox gözəl səsi var. Şousu da çox maraqlı bir şoudur. Təşəkkür edirik Nigar Camala və yenidən qayıdırıq Green Room-a. Bizim ən qalmaqallı belə iştirakçımız deyərik də. Bəli. Adil baxışlı görək Samirin suallarına necə cavab verəcək? Sözü, eyni sözü, eyni fikri mən də deyəcəkdim. Yarışma boyunca qalmaqalları ilə daha biraz çox... Biraz ehtiyatda olur da. Öndə olan Adil baxışlı. Adil, ümumiyyətlə, sənin çıxışında yağış yağdı və səhnədə yağış effektinin sənə nəsib olması nəticədə sənin ifana pis təsir eləmədi? Yox, əlbəttə ki, mənim ifama heç bir təsir olmadı. Mən sözü və musiqisini özüm yazmışdım mahnımın. Sırf Türkvision yarışması üçün yazmışdım. Və inanıram ki, uğurlu alındı və müsiblərin qərarını axıra kimi gözləyəcək burada. İnanıram ki, uğurlu bir qərar verəcəklər. Yenə də sənə ünvanlanmaq istəyirəm. Adillə işləmək ümumiyyətlə çətin deyil idi? Çətin deyil, biraz Adil əsəbli bir iştirakçıdır. Bir də bir şey var ki, nəsə danışırsan, deyirsənsə, o səni qulaq asacaq. Çünki özü əsəbləşmək istəmir ona görə. Yəni, qulaq asacaq, amma sonda öz elədiyini eləyəcək. Amma istədiyim, yox, axırda bu mahnıda, məsələn, takt ifalar vardı, yəni takta girmək bir momentləri, fraqmentləri vardı ki, onu da bu günləri elədi. Mübariz müəllim. Nə deyərdiniz bizim bu emosional iştirakçımız haqqında? Çox gözəl ifa idi, şousu da yaxşı idi. Ancaq
intihası bir mesele var burada. Sevir təziqlən oxumaq. Yani ses təziqi bir qədər hərdən bir səhnədə aşır. Mənə elə gəldi ki, Lalənin çıxışından sonra Adil həmin o ixtisas altında idi. Yani bir qədər qışqırtı mən eşitdim, bəlkə mənə elə gəldi. Ancaq ki, bu mənim fikrimdir. Bütün bunlara baxmayaraq Adil'in imkanları çox genişdir. Uğurlar arzulayıram. Təşəkkürlər. Və yenidən qayıdırıq Green Room'a. Mən bilirəm ki, indi iştirakçılarımız çox həyəcanlıdırlar. Bizim növbəti çox zarafatçıl bir iştirakçımız var ki, yarışmanın... O da Kamrandır. Hə, ən hündürboy iştirakçısıdır həm də Kamran. Hər zaman mən bunu vurğulayıram. Və Kamran rock ifa elədi. Ümumiyyətlə, Kamran səhnəni, belə deyək də, sözün yaxşı mənasında şousunda partlatdı. İfanda necə partlada bildi? Allah, bilmirəm, məncə. Hə, uşaqlar deyə bilər, mən nə bilmirəm. Samir, eyni sualına sənə də müraciət edeyim. Səncə Kamran ifası ilə o ajartajı yaradı. Dağ boyda oğlan dağlar haqqında oxudu və məncə bu təəssüratı da çox gözəl tamaşaçılara çatdırdı. Bu qədər. Qısa və konkret Samir də öz fikrini bildirdi Kamran haqqında. Bu qədər afaq, hələ ki. Mənə elə gəl, bu təsadüf deyil, sadəcə bir zərurətdir. Çünki elə zarafatçıl iştirakçı haqqında yalnız və yalnız zarafatçıl bizim müsif heyətimiz söyləyə bilər öz fikrini. Zarafatçıl, mən hələ onun zarafatı eşitməmişəm. Yəni elə deyirlər. Amma deyə bilərəm ki, bilmirəm nə dərəcədə zarafatçıl bir oğlandım, amma doğrudan da çox gözəl səhnə görüşünü var. Onun səhnəyə yaraşır, səhnə də ona yaraşır. İndi biz, əlbəttə, Eldar Mansurov demişkən, hamısını görməmişik. Amma artıq hansısa bir fikirlər var bizdə. Və hamısını görəndən sonra biz fikrimizi deyəcəyik. Təşəkkür edirik. Bu bizim dəyərli müsiflərimizin fikri idi. Amma bir neçə iştirakçıdan sonra artıq qalib bəlli olacaq. Hələlik isə final şovumuz davam edir. TMB Musiqi kanalının təşkilatı dəstəyi ilə Türk Vision mahnı yarışması reklamlardan sonra davam edəcək. Bizim final şovumuz davam edir. Növbəti iştirakçımız Vlada Axundova çox iddialı və heç kimi özünə rəqib bilmir. Həmişə belə iddialı iştirakçılar çıxışına xüsusi ilə hazırlaşırlar və tamaşaçılar tərəfindən diqqətlə izlənilir. Aparıcı söylüyor ki, Vlada iddialıdır. Niyə də olmasın axı, onun müəllimi Eurovision qalibi Eldar Qasımovdur. Təbii ki, Vlada da bu müsabiqəyə gələrkən qarşısına qalib gələmək məqsədini qoyub, ola bilsin seçim mərhələlərini keçdiyi kimi finalda da artıq qalib gəlsin. Amma Vlada o qədər də müəlliminin sözünə baxmır. Məsələn, o Ani Lorakın ifasında olan Shadowlady mahnısını seçdi. Eldar buna qarşı çıxış etsə də sonda onun qəlbini qırmasın deyə razılaşıb ona dəstək oldu və şəxsən səhnə quruluşu ilə də məşğul olmağa başladı. Sonda nə nəticə alınacaq? Bir neçə saniyədən sonra artıq bunun hamımız şahidi olacaq. İndi isə Eldar həyəcan içində protejesini səhnəyə yola salır. Səhnəyə hazırda bizim Shady Lady-miz çıxacaq, əziz dostlar. Özü də benim aşkım və superstarım deyə-deyə. Maralıdır görəsən, onun superstarı zalda əyləşənlər sırasındadır. Məncə, hə, baxaq.
Təəssüflər olsun, Vlada deyəsən geyimini dəyişdiyi an problem yaşayıb. Gecikmə oldu, onun üçün də fikri qaldı elə bu nöqsanda. Müsiflərin diqqətindən bu yayına bilməz deyə onlar da deyəsən elə bunu müzakirə edirlər hal-hazırda. Hətta qeydlər də aparılır. Ümidvarıq ki, bu nöqsana göz yumacaqlar. Bu cür vəziyyətə hər bir artist hazır olmalıdır. Nigar Cəmal isə... Başı qarışıb telefona. Nəysə, yenidən Green Room-a bağlanırıq və yəqin Vladanın əhvalı da pozulub. Amma yox, yaranan problemlər deyəsən nə Vladanı nə də onun bu şovdakı müəllimi Eldar Qasımovu o qədər də narahat etmir. Növbəti iştirakçımız Şəhriyar Ramazanzadə onluğumuzun ən tələbkar iştirakçısıdır. Bu şovda onun müəllimi Fərid Məmmədovdur. Bilmirəm, bu bir təsadüfdür, yoxsa ki, müəllimi onun üstündə belə işləyib, amma bir çoxları o oxuyanda səhv salır. Bilmirlər, Şəhriyar oxuyur, yoxsa ki, Fərid. Əslində onların səs oxşarlığı məhz bu şovda. Şəhriyar Fəridin repertuarından mahnı seçib oxuyandan sonra üzə çıxdı. Baxmayaraq ki, onu qrup nömrə 1 verilişindən hamı repçi kimi tanıyırdı, bu şovda o tam başqa tərzdə münsiflərin qarşısına çıxacaq. Təbii ki, repi müəyyən dərəcədə qoruyub saxlamaq şərti ilə. Xoreoqraflardan imtina edən Şəhriyar səhnə quruluşunda olan rəqsi özü qurubu və bu qeyri-adi nömrə üçündə xüsusi neon işıqları ilə bəzədilmiş geyimlər hazırlanmışdı. Sadəcə çıxışına bir neçə dəqiqə qalmış, nəsə deyəsən düz getmədi və rəqqaslardan birini cərəyan vurdu. Onun üçün də son anda yaradıcı heyət bu kostyumlardan imtina etməli oldu. Bu səbəbdən Şəhriyarın kefi bir balaca pozulub. Ümidvarıq ki, onun çıxışına bu məsələ təsir etməyəcək. Beləliklə, əziz dostlar, Şəhriyar Ramazanzadə obri planetdən gəlmiş rəqqaslarla birlikdə gülümsəyə-gülümsəyə səhnəyə gəlir. Baxaq. Yaxışını buraxsam Ya da əlini uzatsam Düşündüm dəsən bir az Budan keçəcək nə vaxtsa Yaxışını buraxsam Ya da əlini uzatsam Demedim ki toz gelerek
Adi şov nümayiş etdirdi Şəhriyar Ramazanzadəm. Hətta alqışları da orijinal şəkildə qarşılayır. Münsifləri görürük. Onların üzü gülür. Deyəsən, çox bəyəniblər Şəhriyarın bu pozitiv çıxışını. Hələ xüsusdə Gövhər Həsənzadə aktivliyi nümayiş etdirir. Eldar Mansurovun üzü gülsə də nəsə bir balaca yenə də narazıçılıq var. Həmçinin elə Nigar Cəmal biraz narazı görünür. Green Room'da isə Fərid Məmmədov öz tələbəsinə onun nöqsanlarını və yəqin ki öz iradlarını da bildirir. Biz isə sonuncu çıxışı gözləyirik və az sonra nəticələr. Nəhayət, sonuncu finalistimiz, onluğun ən sevimli iştirakçısı Fərid Həsənov. Bir dəqiqə belə yerində sakit durmayan Fərid bu işdə öz şoudakı müəllimi Samir Cavadzadəyə bənzəyir. Belə də ki, hər ikisi hamının sevimlisidirlər. Beləliklə, final gecəmizin sonuncu iştirakçısı öz çıxışına hazırlaşır. Təsadüfən kastingdə iştirak edən, dostuna dəstək olmaq üçün ATV-yə gələn Fərid son anda özündə səhnəyə çıxmaq qərarını qəbul edir. Dostu seçilməsə də o münsiflərin ürəklərini fəth edib, bütün mərhələləri uğurla keçib, artıq gəlib çatıb finala. Onun bu şovdakı müəllimi Fəridin obrazını tam dəyişib lirik bir mahnı seçdi. İlk öncə Fərid narazı olsa da, sonradan qərarının düzgün olduğunu anladı. Məşqlərdə onun səhnə quruluşu bir neçə dəfə dəyişdi və hazırda səhnə arxası çıxışa bir neçə dəqiqə qalmış, yenidən quruluşda dəyişikliklər oldu. Görək, bu sınaqdan o necə çıxacaq? Aha, artıq səhnədədir. Beləliklə, qəfəsdə sənsiz qalan Fərid Həsənov hazırda öz dərdini bölüşəcək.
bak tamam sensiz. Açıldı ya semen sensiz. Bezendi bak tamam sensiz. Akşam yarpaklarım soğusun. Açılsam bir demem. Çox gözəl quruluş, gözəl sonluq idi bu və bu da Fəlid Həsənov artıq sonuncu finalçımızın çıxışı idi bu. Müsiflər dərhal müzakirəyə başladılar, deyəsən Fəlidin çıxışından razıdırlar, hər halda elə görünür. Xüsusi aktivliklə Eldar Mansurov da öz fikirlərini bildirir. Gördüyünüz kimi müsiflər heyəti iki qrupa bölünüblər, müzakirələri davam etdirirlər. Biz isə yavaş-yavaş bağlanırıq Green Room'a, amma münsiflərdən fərqli olaraq Fəridin müəllimi Samir razı görsənmir. Elə göründüyü kimi Fəriddən narazıdır. Yəqin hər şey istədiyi kimi alınmayıb. Amma həqiqətən də çox gözəl nömrə izlədi. Ümumiyyətlə, bütün nömrələr gözəldir və görək münsiflər nə deyəcək bugünkü şouya və sonuncu iştirakçının çıxışına.
Türk Müzik Birliği, yəni TMB Beynəlxalq Telekanalının təşkilatı dəstəyi ilə Azad Azərbaycanda Türk Vision mahnı yarışmasının final gecəsi davam edir. Siz bizim sonuncu 3 iştirakçımızın şovunu izlədiniz. Hal-hazırda biz Green Room'a bağlanırıq. Samir, buyur. Green Room'dayım və mənim yanımda hal-hazırda Vlada Axundovadır. Vlada, belə deyə də, həyatında ilk dəfə idi ki, türk dilində mahnı ifa eləyirdi. Elə də çətin deyildi, yoxsa nəsə çətinliyi var idi Eldar hazırlıqda? Bir gecə ərzində bütün mahnının sözlərini öyrəndi. Sadəcə vaxt məhdudiyyəti mi deyim, ya da... Əslində, mənim xoşuma gəldi. Sənlə fəxr edirəm, Vlada. Mən belə deyim. Bu qədər. Eldar Vlada ilə öz tələbələrindən biri ilə fəxr edir Afaq. Təşəkkür edirəm, Samir. Mən istəyərdim ki, müsiflər heyətimizdən Əhməd bəyə söz verim. Əhməd bəyə, bəyəndiniz ümumiyyətlə həyatında ilk dəfə türk dilində mahnı ifa eləyib. İndi siz necə qiymətləndirəcəksiniz? Bəyəndiniz yoxsa yox? Evet, çox bəyəndim. Şov da güzəldi. Təbrik ediyorum. Başarılarınızın devamını diliyorum. Daha da inşallah ileride daha da şey bir türkçeyle böyle, daha da akıcı bir türkçeyle daha da güzel olur diye düşünüyorum. Təbrik ediyorum. Təşəkkür edirik. Çox sağ olun, Əhməd bəy. Yəqin ki, Vlada bu sözlərinizi sizin nəzərə alar. Və yenə də Green Room'a bağlanırıq. Samir bu dəfə... Samir. Mən tez-tez yerimi dəyişirəm, yəni işıq surətinə və bu dəfə də Şəhriyarla bir yerdəydim. Şəhriyarın çıxışı da səhnəsi də ümumiyyətlə rəngarəng idi. Buyur Şəhriyar. Bəyəndin mi öz ifanı, çıxışını? Gözlədiyini edə bildin, istədiyini? Təbii ki, gözlədiyimdən daha artıqını eləyə bilərdim. Yəni, öz imkanlarımı özüm bələdəm. Buna da şükür indi, görəydi inşallah. Layiq olan qazanacaq. Həqiqətən mi hər şeyin ən yaxşısını edə bildi? Şəhriyara qalanda istedadlıdır yenə də. İstedadından gəlir ki, yəni həm rəqs edir, həm ifa eləyir. Bu çətin bir şeydir, çünki təngi nəfəs olur adam. Amma bacardı və bəyəndim. Yəni, lap da hər şey əli ola bilərdi, amma bu da çox gözəl idi. Fərid öz iştirakçısını çox bəyəndi, Afaq, münsiflər. Yenə də söz məndədir, amma mən sözü ötürmək istəyirəm Göhər xanıma. Göhər xanım, Fərid bəyəndi Şəhriyarı. İndi bilmirik, siz bəyənəcəksiniz ya yox, söz sizdədir. Fərid düz eləyir, bəyənir. Çünki bugünlər Azərbaycan estradasının pop musiqisində, yəni gənclərin zövqünü oxşayan çox az iştirakçılarımız var. Amma mən istəyərdim ki, Şəhriyara bir belə məsləhət görüm ki, səhnəni heç vaxt tərk etməsin. Çünki mən həm salonda, həm gənclərin arasında onun çox zövqlə, agresivlikdən uzaq mahnı ifa etdi, səhnədə gözəl rəqs göstərdi və bir şeydə məsləhət görürəm bütün ifaçılarımıza, görürəm hər kəs çox fikirlidir orada, bütün iştirakçılarımız. Çox həyəcanlıdırlar. Bəli, çox gözəl bir verilişdə, çox gözəl bir müsabiqədə, çox gözəl bir səhnədə, hər kəsə qismət olmayan bir performansla, dəstəklə çox gözəl çıxış göstərdilər. Hər birinə bu şans verildi və mütləq buradakı hər bir iştirakçı mənə belə gəlir ki, tamaşaçıların yadında qalacaq və artıq onlar üçün gözəl bir yol açıldı. Hər kəsə uğurlar arzulayıram. Təşəkkür edirik, çox sağ olun. Hər zaman gənclərə dəstək olan bizim çox sevimli bəstəkarımız Gövhər xanım Həsənzadə. Yenidən biz bağlanırıq Green Room'a və istəyərdim sözü yenə də Samirə verin. Bilirəm, Samir, sən onlara daha yaxınsan, həyəcan içindəsən, amma ki,
Biraz da dözək, çünki birazdan qalib artıq bəlli olacaq. Bəli, birazdan qalib bəlli olacaq, amma bu bir neçə dəqiqədən sonra baş verəcək. Amma ondan öncə Afaq, mənim yanımda sonuncu, 10-cu çıxış eləyən Fərid və Samir. Fərid, ümumiyyətlə, sənin mahnın da çətin idi. Mən səhv eləmirəmsə, yəni bir müddət məşqlər digərlərində olduğu kimi getdi, amma səndə biraz şovda da, çıxışda da, ümumiyyətlə, səndə başqa bir həyəcan var idi. Ümumiyyətlə, həyəcanına qalib gələ bildinmi? Ürəyin istəyən kimi oxuya bildinmi? Mən ilk növbədə bizim hörmətli müsülləmizə salamlayıram, bizi izləyən, burada oturan tamaşaçılarımıza salamlayıram. Çıxışa qalanda... Elə Samirə mən deyirdim, mənim səhətimdə problem var hal-hazırda. Bura çıxanda o balaban səsi filan belə səhnə hansı yaddan çıxdı getdi. Amma təbii ki, xəstəliyə görə ürəyimcə, tam ürəyimcə oxuya bilmədim bəzi zil yerlərində mahnının. Amma ürəklə oxumağa çalışdım. Düşünürəm ki, yəqin ki, burada oturanların zövqünə oxşuyub. Samir... Samir bayaq səhnə xirəsində bir söz işlətdi, dedi, son məqamda mənim gözlərim doldu, az qaldım ağlayım. Düzdür Samir, çünki doğrudan da mahnının sonunda bax o abu hava, o qızın yəni səhnədən getməsini belə doğrudan da mənə çox böyük bir təsir bağışladı. Samir Cavadzadə və Afaq, mən Green Room'da öz fəaliyyətimi burada bitirirəm, sözü yenə də sənə ötürürəm, buyur. Təşəkkür edirəm yenə də. Əslində, bu iştirakçı doğrudan da belə deyəkdir, tük ürpədici bir ifa elədi. Bilməm, mənim şəxsi fikrimdir. Deyə bilmərəm, Eldar Mansurov bu haqda nə fikirləşir? Mən özüm özlüyüm də, mən üç nəfəri seçdim. Yəni ki, o üç nəfər, yəni mən çox bəyəndiyim ifaçılar oldu. Yəni, mən onların ikisini biraz öncədən eşitmişdim, görmüşdüm. Yəni ki, necə oxuyurlar. Ən əsası odur ki, bu 10 adamın hamısı manerası var. Hərəsi bir manerada oxuyurlar. Mənim özümə çox yaxın bir manera, mən özüm estrada musiqisini, rock musiqisini daha çox xoşladığıma görə, həm də ki, soul musiqisini də çox böyük üstünlüyü verirəm. Bugün bir neçə nəfər burada soul üslubunda çox gözəl oxudular. Yəni, mənə gəlir ki, axırda o açıqlanacaq, yəni kim deməli qalib olacaq. Mən hər birinə bu uşaqların gələcəkdə Azərbaycan estradasında öz yerini tutmağı arzulayıram. Təşəkkür edirik. Və budur, artıq münsiflər heyəti müzakirələri aparır. Deyəsən, artıq kimin final mərhələsinin qalibi olduğu bir neçə dəqiqədən sonra açıqlanacaq. Görəsən, kimdir bu bəxtəvər və Türkiyədə Azərbaycanı bu musiqi müsabiqəsində kim təmsil edəcək? Bunu biz artıq bir neçə dəqiqədən sonra biləcəyik. Qeyd edim ki, finalçılarımızın xarici görünüşü Bakıda bir nömrəli Bütek salonuna etibar olunub. Onlara dəstəklərinə görə minnətdarlığımızı bildiririk. Sağ olsunlar və eləcə də aparıcılarımızın bugünkü super görünüşləri, bugünkü şıq görünüşləri də elə bu salonun əziyyəti nəticəsindədir. Və budur, aparıcılarımız, mən istəyirəm sözü aparıcılarımıza verim. Bütün bu 10 iştirakçını izlədiniz. Onların nəyə qadir olduğundan artıq xəbərdarsınız. Mən istəyərdim ki, siz artıq başlayın qərarınızı verməyə. Bu müddət ərzində isə mən səhnəyə Eskişəhər Türk Dünyasının Mədəniyyət Mərkəzi Ajansının baş katibi Mahmud Aqquşu dəvət edirəm. Çox qiymətli katılımcılar və basınımızın gözü də təmsilciləri, şu anda ekranları başında bizi izleyen Türk dünyasının birbirinden değerli insanları, güzel insanları, Türk dünyası kültür başkenti olarak hepinize sevgi ve muhabbetlerimizi sunuyoruz. Merhum Haydar Aliyev'in sözüyle tek millet, iki devletiz. Azerbaycan'dayız. Burada bir mücadele gerçekleşti. Diğer yarışmalardan en önemli farkı burada duyguların, hislerimizin, her bir şeyin Türkçe olarak ifade edilmesi. Türkçeyi güzel bir şekilde kullandılar. Ben her bir sanatçımızı ayrı ayrı tebrik ediyorum. Ayrıca böylesi kültürel bir şöleni, kültürel bir yarışmayı destekleyen Azerbaycan'ın kanalı ATV'ye, Türk Müzik Birliği'ne ve şu an bunun yayınını sağlayan Türkiye'de, Türkiye Radyo Televizyon Kurumu'na, TRT'ye teşekkür ediyoruz.
Eskişehir Türk Dünyası Kültür Başkenti bir yıl boyunca birçok etkinliklere imza attı ve Türk Vizyon ile bunu yıl sonunda taçlandırmayı düşünüyor. Bu etkinlik başarılı olursa geleneksel hale gelecek. Açıkçası ben Azerbaycan'da çok umutlandım. Çünkü fevkalade bir performans sergilediler. Geleceğe dair umutlarımız arttı. Ben böyle bir yarışma beklemiyordum. Azerbaycan'ın hem muam müsabakalarında hem Eurovizyon'da eminim ki Türk Vizyon'da da çok başarılı bir performans sergileyeceği muhakkak. Ben tekrar başarılar diliyorum. Ve buradan bir ricam olacak. Azerbaycan'ı temsilen jüri üyesi olarak Gövher Hasanzade hanımefendinin de katılımları bizleri onurlandıracaktır. Bir kez daha sevgi, saygı ve hürmetlerimi sunuyorum. İyi akşamlar. Teşekkür ederim. Çok sağ olun. İnanırım ki indi herkes heyecanlıdır. Müsiflər heyetimiz hələ də düşünür. Biz sizi tələsdirmək istəmirik. Daha dolğun, daha dəqiq cavabınızı vermək üçün sizə biraz da vaxt veririk. Bu arada isə gəlin iştirakçılarımızın göstərdiyi performansları bir daha izləyək. Eşqimi sənə hədiyə göndərdim, ulduzlarla bəzədim, ilk dəfə görüşəndə. Adı bəllidir. Amma biz onun kim olduğunu bilmirik. Hal-hazırda Rüfətin əlində zərf var və o qalibin adı orada yazılıb. Və birazdan bəlli olacaq ki, Azərbaycanı Türkiyədə keçirilən Türk Vision mahnı müsabiqəsində kim təmsil edəcək? Bəli, Afaq, müsiflərimiz artıq qalibin adını bəlli etdilər, qərar verdilər və bu zərfdə yazılıb ki, məhz bu iştirakçı Eskişehir'e yollanıp
Azərbaycanı bu mötəbər yarışmada təmsil edəcək və mən hazırda çox böyük həyəcanla həmin zərfi açıb böyük qürur hissi ilə qalibin adını bəlli etmək istəyirəm hər kəsə. Mənə elə gəlir ki, İndi biz biləcəyik, Şəhriyardır, yoxsa başqa bir iştirakçıdır. Amma bunu sən elan eləməyəsin. Amma bunu mən istəyirəm, mən elan eləyim. Çünki indi hal-hazırda iki dənə gentlemanlər dayanıb, bir dənə də xanım. Yəqin ki, olsun. Bu adı mən açıqlamalıyam. Amma ürəyim gəlmir. Bu kişi işidir, Afa. 10 nəfərdən birinin adını deyəcəm. Ona görə ürəyim gəlmir. Samir, sən desən bəlkə. Samir, sən dinə. Əslində, mən bilirdim. Mən bayaqdan bəri ona görə sakit yanmışdım. Çünki mən bilirdim ki, nəticəni sonda mən elan edəcəm. Beləliklə, mən bir neçə andan sonra Azərbaycanı Türkiyədə təmsil edəcək həmin o iştirakçının adını açıqlayardım. Amma mən də onu açıqlamıram. Qoy həmin adı işıq bildirsin. Beləliklə, Eskişəhərə kim gedəcək? Və 5-dən geriyə doğru sayırıq. 5, 4, 3, 2, 1, Fərid Həsənov! Azərbaycanı Türkiyədə təmsil edəcək iştirakçının adı bəlli oldu. Və budur, Fəridə Həsənov qalib olur və o Azərbaycanımızı Türkiyədə bu müsabiqədə təmsil edəcək. Təbrik edirik Fəridə Həsənovu. İnanıram ki, Türkiyədə də keçirilən elə bu müsabiqənin ardında Fəridə Həsənov Azərbaycan bayrağını yüksəldəcək və qələbə ilə vətənimizə qayıdacaq. Aparıcılarımızı təqdim edəyim, Afaq, Rüfat, Samir Bayramlı bizimlə bir yerdə idi. Təşəkkür edirəm bütün aparıcılarımıza. Hamınıza uğurlar arzulayıram. Qələbə bizimlədir, inanıram və qələbə mütləq Azərbaycana elə Fərid Həsənovla bir yerdə qayıdacaq. Bu həyəcanı əslində heç cür təsadüf eləmək mümkün deyil. Bu həyəcan haqqında bilmirəm necə danışım. Fəridin valideynlərini görürük artıq səhnədə. Fəridin valideynləri də artıq bu sevincə qarşıla. Hər kəs bu sevincə qarışıb. Aparıcılarımızı hətta kövrələn görürəm buradan. Sözün əsl mənasında inanıram ki, Fərid Azərbaycanımızı qürurla təmsil eləyəcək və qələbəni əldə eləyərək qayıdacaq. Uğurlar olsun və bu möhtəşəm şounun final gecəsində elə sinirlənməli idim. Şounun şərçisi DJ Rush, gecəniz xeyrə qalsın, sağ olun.